Realı izləyirsiniz. Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə Şuşada keçirilən Beynəlxalq Media Forum davam edir. Təbii ki, tədbir çərçivəsində panel müzakirələr keçirilir. Panel müzakirələr zamanı bir sıra media ilə bağlı bir sıra məsələlərə toxunuldu. Həmçinin medianın inkişafı ilə bağlı və digər məsələlər. Təbii ki, bununla bağlı bizə daha ətraflı məlumatı Teleqraf Media Qrupun rəhbəri Aynur Cəmal qızı məlumat verəcək. Aynur xanım, xoş gəldiniz. Xoş gördük. Aynur xanım, bilmək istəyirdim. Ümumiyyətlə, burada bir sıra müzakirələr aparıldı. Jurnalistika etikası və digər məsələlərə toxunuldu. Bununla bağlı sizin fikirləriniz necədir? Siz ilk öncə onu demək istəyirəm ki, bu Azərbaycanın həyatında, Azərbaycan jurnalistlərinin həyatında hadisə sayılacaq bir media forumdur ki, biz bunu məhz Şuşa şəhərində keçiririk. Yəni bayram bayrama qarışıb 22 iyulda biz həm Milli Mətbuat Gününü qeyd edirik, eyni zamanda da Şuşa şəhərində beynəlxalq media forumuna toplaşmışıq. Yəni kifayət qədər maraqlı müzakirələr gedir, kifayət qədər maraqlı mövzular var. Medianın bir sıra spektrlər üzrə belə deyək də problemləri müzakirə olunur, ondan çıxış yolları aranır, təkliflər irəli sürülür və düşünürəm ki, bax, buradakı müzakirələr, buradakı təkliflər bizim hər birimiz üçün bundan sonraki fəaliyyətimizdə çox böyük bir əhəmiyyət daşıyacaq. Çünki, bilirsiniz, indi media çox fərqli bir, belə deyək də, spektrda fəaliyyət göstərir. Çünki onlayn media, sosial media və klasik media anlayışları artıq birləşib və belə bir şəraitdə həm sosial medianın həddindən artıq həyat daxil olduğu bir şəraitdə, eyni zamanda da klassik medianın belə deyək, fəaliyyətini davam etdirmək çabalarının olduğu bir şəraitdə ortaya o qədər bizim hesablamadığımız, nəzərə almadığımız problemlər ortaya çıxır ki, bunun da ən önəmlisi mən düşünürəm ki, fake newsdur və bugünkü bu panel müzakirələrində biz fake newsdan necə qorunmaq olar bu məsələyə, bax bu suala cavab tapmağa çalışdıq və gəlinən qənaət bundan ibarətdir ki, bax, bu cür problemlərin qarşısını almağın yeganə yolu peşəkarlıqdır. Media məhz peşəkarlıqla bax, bu məsələlərin qarşısını almaq gücünü belə deyək, tapa bilər, toparlana bilər. Aynur xanım, müzakirə olunan məsələlər sırasında deyək ki, zəfər tariximizin media tərəfindən necə işıqlandırılması məsələsi də var idi. Siz bu necə dəyərləndirirsiniz? Çox maraqlı bir məqama toxunursunuz. Bizim bugünkü bu media forum həm də o günlərə təsadüf edir ki, bir neçə gün bundan əvvəl ayın 19-unda bizim Ağalı kəndinə, Zəngilanın Ağalı kəndinə ilk məcburi köçkünlər öz evlərinə qayıtdılar və mən düşünürəm ki, bu Azərbaycanın tarixində də, media tarixində də o qədər əhəmiyyətli bir hadisədir ki, yəni möcüzəvi bir olaylar baş verir Azərbaycanda və bütün bunları olduğu kimi mediada əks etdirmək, Azərbaycanın o həyatında, taleyində baş verən bu nəhəng proseslərin inikasını tapmaq həddindən artıq çətindir. Və mən düşünürəm ki, Azərbaycan mediası var gücü ilə bütün potensialını, bütün resurslarını bax, bu istiqamətə yönəltməlidir. Çünki biz Şuşada da, işğaldan azad olunmuş digər bölgələrimizdə də demək olar ki, şumlanmış torpaqlarda yenidən bir şəhər qururuq, kənd qururuq, ev qururuq və bura biz həyat qaytarmağa çalışırıq. İnsanlarımızı bura köçürdük, burada yenidən həyatı bərpa eləməyə çalışırıq. Yəni bu, heç bir belə deyək də, dünyada analog olmayan, görünməmiş bir prosesdir. Bu müzakirələrdə də deyirdi ki, adətən müharibənin nəticələrini aradan qaldırmaq üçün dünyanın bütün ölkələri ora belə deyək də, yardımlar edir, köməkliklər göstərir. Məsələn, Ukraynanın timsalında bu nümunə kimi göstərildi. Amma Azərbaycan hər şeyi öz imkanları hesabına
etmeye çalışır. Yani biz topraklarımızı da, buradaki infrastrukturu da, yolları da, evleri de məhz Azərbaycanın dövlət büdcəsi hesabına reallaşdırırıq, həyata keçiririk və mən düşünürəm ki, media bax bu məsələni xüsusi şəkildə insanlarımıza təqdim etməlidir. Çox sağ olun, minnətdarıq sizə. Bizimle canlı bağlantıda Teleqraf Media Grupun rehberi Aynur Cəmal qızıydı. Diqqətiniz bizdə olsun, realı izləməkdə davam edin.